كتاب الله دستوري وخير الخلق أسوتنا بسنته جلا نوري. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهدي الله فلا مضل له ومن يضلل فلا ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله استعوذ بالله يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن أصدق الحديث كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة دلالة وكل دلالة في النار أما بعد ربimiz سبحانه وتعالى bizi cümə gününə çatdırdığına görə ona həmd edib deyirik ki Allah azze ve celle qullarına mükəlləf etdiyi hər bir iman edən quluna mükəlləf etdiyi, yükümlü etdiyi bir fərz var. O fərz də insanları yaxşılığa əmr edib, yaxşılığa dəvət edib, əmr bir maruf və pislikdən çəkindirməkdir, pisliyi qadağın etməkdir, nəhy az münkər. Və Allah Azze və Celle bu fərzlə, bu ibadətlə hər bir qulunu mükəlləf edib, yükümlü edib. Allah Azze ve Celle Ali İmran suresində deyir ki, siz zahirə, yəni üzə aşkara çıxarılmış ümmətsiniz, yaxşılığı əmr edər, pislikdən çəkindirər və Allaha iman gətirərsiniz. İmamul müfəssirin, təfsirçilərin imamı olan İbn Cərir At-Tabari Rahimullah ayətin təfsirində möminlərin əmiri Ömər bin Xattab radiyallahu anhunun sözünü qeyd edərək deyir ki, kim xeyirli ümmətdən olmaq istəyirsə ayətdə deyilən bu üç şeyi, bu üç sifəti etsin. Allaha iman gətirib, yaxşılığı əmr edib və pislikdən çəkindirsin. İbn Teymiyyə rahimullah öz fatavasında, Məcmuəl Fatavada 27-ci cild 442-ci səhifədə deyir ki, İnna asli dini huvəl əmru bil ma'rufi və nəhyi və nəhy anil münkəri. Həqiqətən də dinin əsli yaxşılığı əmr edib pisliklərdən çəkindirməkdir. Və rəsul ma'ruf huvəl təvhid və yaxşılıqların başı tövhiddir. Və rəsul münkər huva şirk və pisliklərin başı isə şirkdir. Və Allah Azze və Cəllə insanları yaxşılığa dəvət edib, pislikdən çəkindirməyi, insanları tövhidə dəvət etməyi, bunun mükafatını həqiqətən də böyük etmişdir. Mükafatı çoxdur bunun. Çox fəzilətli bir əməldir.
Ne dedi ki Allah'ın Resulü sallallahu aleyhi ve sellem hadiste deyir ki Abu Hureyre radiyallahu anh rivayet edilir ki Allah Resulü sallallahu aleyhi ve sellem dedi ki Men da'a ila hudan kana lahu min al-ajri mislu ucuri men tabi'ahu la yanqusu zalika min ucuriha şeyen. Kim hidayete davet ederse, çağırarsa ona tabi olanların savabı kadar savab yazılar ve bunların savabından bir şey de böyle eskildirilmez. Ve men da'a ila dalaletin kana alayhi min al ismi mislu asami men tabi'ahu la yanqusu zalika min asamihim şey'a. Kim de zalete davet ederse, çağırarsa ona tabi olanların kazandığı günahı kadar günah yazılar ve onların günahından heç bir şey azadılmaz. Hadisi Müslim rivayet etmişti. Həmsində Buxari Öz Əs-Sahi adlı əsərində rivayet edir ki, Allah Resulü sallallahu aleyhi ve sellem Ali möminlərin əmiri Ali bin Abu Talibə radiyallahu anhu belə demişdir. Onların yurduna gedib çatana dək tələsmə. Sonra onları İslam'a dəvət et və özlərinə vacib buyurulanı onlara bildir. Vallahi əgər Allah sənin vasitənlə bir nəfəri doğru yola yönətsə, bu sənin üçün qırmızı dəvələrdən daha xeyirli olar. Yəni Allah Azə və Cəllə iman edən qullarına mükəlləf edib. Nəyə mükəlləf edib həm də? İnsanları tövhidə, İslam'a dəvət etməyi. Və dəvət bir ibadətdirsə, ibadətin də sifətini, yəni keyfiyyətini, yəni necə edilməsini də öyrədəcək olan, təyin edəcək olan Allah Subhanahu wa Taala'dır. İbn Qeyyim özünün Zadul Məad adlı əsəri Zadul Məad adlı əsərində 1-ci cild 86-cı səhifədə belə bir fəsil açır. Fi tərtibi dəvəti və ləhə məratibu. Yəni dəvətin Allah Rəsulü sallallahu əleyhi və səlləmin dəvətinin tərtibi, yəni sıralaması və onun mərtəbələri. Birinci deyir ki, Ər-mərtəbətul ulə, birinci mərtəbə, Ən-nubuvə, peyğəmbərlik. Əs-səniyə, ikinci, İnzəru əşirətuhu əqrabin, yaxın qohumları xəbərdar etməsi. Sonra davam edib deyir ki, üçüncü mərtəbə, qövmünü xəbərdar etməsi. Dördüncü mərtəbə daha öncə heç bir xəbərdar edənin gəlmədiyi bir qövmü xəbərdar etməsi. Bunlar bütün ərəblərdir. Beşinci zamanın sonuna kimi insanlardan və cinlərdən dəvətin çatdığı hər kəsi xəbərdar etməsi. Deməli, bizim üzərində duracağımız və mövzu kimi açacağımız Allah Rəsulü sallallahu aleyhi ve sellemin dəvətinin İkinci mərtəbəsi idi ki, İnzəru əşirətuhul əqrabin, yəni yaxın qohumların xəbərdar etməsi, dəvət etməsi. Allah Rəsulü sallallahu aleyhi ve sellemə risalət verildiyidən sonra 3 il, necə ki İbn Qeyyim davam edib deyir ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem 3 il gizlicə Allah'a dəvət etdi. Sonra üzərinə bu ayət nazil oldu. Allah Subhanahu ve Teala ayətdə dedi ki, deməli, Hicr suresi 94-cü ayetində. Fasta'a bima tu'meru va'rid anil müşrikin. Sənə buyurulanı açıq aşkar bəyan et və müşriklərdən üst sevir. Yəni Allah Azə və Cəllə ilk olaraq Allah Rəsulü sallallahu əleyhi və səlləmə əmr etmişdi ki, qohumlarını dəvət etsin. Necə ki Allah Subhanahu wa Taala ayətdə deyir:
وَاَنْزِرْ عَشِرَاتَكَ الْاَقْرَب۪ينَ En yakın kohumlarını korkut. Bu ayete tabi olarak Allah Resulü sallallahu aleyhi ve sellem 3 il gizlice kohumlarını davet etti. En yakın kohumlarını davet etti. Ve bundan da sonra Allah azze ve celle bu 3 ilden sonra Hicr suresi 94. ayetiyle artık sənə buyrulanı açıq aşkar bəyan et və müşriklərdən üst çevir deyə açıq dəvətə başlamasını Allah Rasulü sallallahu aleyhi ve sellem əmr etdi. Və gizli dəvət əsnasında, yəni ilk 3 il yaxın qohumlarını dəvət edərkən Allah Rasulü sallallahu aleyhi ve sellem 30 nəfər iman etdi. Hicr suresi 94. ayetindən də sonra, yəni açıq aşkar dəvət ayeti nazil olandan sonra Allah Resulü sallallahu aleyhi ve sellem Məscidül Haramın yanında yüksek bir yere çıxıb Araf suresi 158. ayetini oxudu ki Qul ya eyyuhannas Dey insanlar İnni Rasulullah ileykum cemiyan Mən sizin hamınız üçün Allah'ın elçisiyəm Əlləzi ləhu mülkü səməvəti vəl ard Göylərin və yerin mülkü hükmünarlığı ona məxsusdur. Lə iləhə illə huvə yuhyi və yumid. O həm dirildir, həm də öldürür. Fəəminu billəhi və rəsulihin nəbiyyil ummiyilləzi yuminu billəhi və kelimətihi və təbi'uhu ləalləkum təhtədun. Elə isə Allaha və onun elçisinə yazıb oxumaq bilməyən, ummi olan, yazıb oxumaq bilməyən, həm də Allaha və onun kəlmələrinə inanan, iman edən elçisinə iman gətirin. Onun ardınıza gedin ki, bəlkə doğru yola yönələsiniz. Fə İbn Qeyyim davam edib deyir ki, beləcə o, Allahın Rəsulü sallallahu aleyhi ve sellem dəvəti elan etdi. Hicr suresi 94. ayetinden sonra ve qövmünə düşmənçiliyi asığa vurdu. Ona ve müsəlmanlara əziyyət verenler, əziyyətlər şiddetlendi ta ki Allah 2 dəfə onlara hicrət etməyə izin verincəyə qədər. Müsəlmanların əksəriyyəti Allah azze ve celle bu fərzi ki var, dəvətin mərtəbəsində, sıralamasında olan birinci qohumlarını dəvət etməsi. Bunu tərk ediblər. Əksər müsəlman qohumlarını dəvət etmir. Və bu ilə mükəlləfdirlər. Və qiyamət gündə bundan soruşulacaqlar. Dəvət ibadətdirsə, onun necə edilməsini, onun tərtibini öyrədən də Allah Subhanahu ve Taala'dır. Çünki ibadətin sifətini, necə edilməsini, keyfiyyətini təyin edən Allah Azza ve Celle'dir. Buna görə də müsəlmanlar dəvətdə qohumlarını dəvət etməlidirlər. Əksəriyyəti tərk ediblər bu dəvəti. Və müsəlmanlar bilməlidirlər ki, Allah Azze ve Celle qohumlarını dəvət etməklə bunları mükəlləf edib. Bu şeyə barmaq arası yanaşmamalıdırlar. Bu şeyə qarşı son dərəcədə inləyənə qədər əgər bir dəfə dəvət edib, çəkiliblər, sən dəvət etdim, qəbul etmədi. Sözlərini işlədirlərsə, bu şeydən tövbə edib, onları usanmadan, yorulmadan dəvət etməlidirlər. Necə ki, qohumluq bağı olmayan bir sıradan müşriki dəvət edərkən bir dəfə dəvət etdim, qəbul etmədi deməklə yekunlaşırsan, onu tərk edirsən, yox. Həmçində qohumlarını durmadan, usanmadan dəvət et. Bunda səbat göstər. Subhanak Allahumma ve bihamdika eşhedü en la ilaha illa ente estağfiruke ve etûbü ileyk. Bismillah, elhamdülillah ve salatu ve selamu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecmaîn emme ba'd. Bir fayda etsin bir kardeşin başına gelen yani bu Allah Azze ve Celle'nin mükellef ettiği fərzi dəvətin mərtəbələrində
olan sıralamada birinci kimi gələn qohumları dəvət etdiyini, dəvəti tərk etdiyinə görə başına gələnləri Allahın izniyle bir fayda üçün iman gətirənlərə bir fayda olsun və bunun üzərindən düşünüb, ibrət alıb, əməl etsinlər deyənə bir qissə danışacağım qardaşın başına gələn. Bir qardaş atası vəfat etməmişdən hardasa təqribən 40 gün öncə deyib ki, mənə namaz kağızını gətir. Qardaş da deyir, getdim, axtardım, tapmadım, evdən tapmadım həmişə namaz kağızını. Və sonra da kimdənsə axtarmadım, deyir. Və sonra atası xəstələnər, qızına da deyər ki, namaz kağızı istəmişdim, oğlum vermədi mənə, gətirmədi. Və vəfat elədi, atası vəfat elədi. Və oğlu özünü bağışlaya bilmirdi ki, atam məndən namaz kağızını istədi, lakin mən ona çatdırmadım. Dünyavi bir işlərdən dolayı dünya başım qatıb, bundan dolayı mən Allah Azə və Cəllən mənə ömür boyu ən çox yaxşılıq edən şəxsi, yəni valideyimi, qohumu, ən yaxın qohumu məndən hidayəti üçün. Düzdür, yəni biz onu demirik ki, bunu da burada qeyd edərik ki, namazla insan müsəlman olmur təkcə. İnsan tövhidi başa düşüb, ona əməl edəcəyini etiqad edərək şəhadət kəlməsini deyərsə, kişahadət kəlməsini deyərsə və bundan sonra namaz qılarsam, belə insan müsəlman olur. Lakin, yəni o insanın dəvət baxımından ən azı namazı istəyib, qılmaq, kağızını istəyib bu insan, onu dəvət etmək olardı. Lakin bunu insan, bu qardaşın gözünü dünya bağladığından gəlib biraz axtarıb evdə tapmayıb, arxasıyla gedməyib. Və 40 gün zaten keçib qardaş vəfat edib atası və vəfat etməmişdən qabaq da qızına demişdi ki, mən oğlumdan namaz kağızını istədim, bu mənə gətirmədi. Qardaş ömür boyu özünü bağışlamayacaq. Ömür boyu. Elə səhvlər var, insan ondan dönə bilir, onu cəhəllə bilir. Lakin elə səhvlər var, insanı ömür boyu təsir edə deyil gedir. Ömür boyu o fikirlə yaşayacaq o. Belə hadisələr təklik olmur. Belə hadisələr olur. Bu da nədən dolayıdır? Səbəbi, insanların dəvətə qarşı, Allahın fərz etdiklərinə qarşı, Allah Azə və Cəllədən qorxularına qarşı, sevgisinə qarşı nədir? Qorxunun az olması, sevginin az olması, dünyaya meyilli olmaları və ölümü az düşünmələri, Allahın fərz etdiyini tərk etmələri. Səbəb də budur. Dünyaya allanmaları. Lakin dünyada bir şey olsa, gecə ilə olsa belə usanmadan, durmadan onun dalınca gedər. Axtarar, tapar. Amma Allah azı ömür boyu ən çox buna yaxşılıq edən, bunun vasitəsilə, səbəbilə dünyaya gələn insanların içində birinci haq sahiblərindən biri olan valideynlərdən valideyndir. İnsanların içində Allah azı və gələnin haqqından sonra ən çox haq valideyn haqqıdır. Lakin valideyn haqqını ödəməyib. Yəni, belə hadisələr çox olur. Onun üçün də valideynlərimiz dünyasını dəyişmədən, qohumlarımız dünyasını dəyişmədən, müsəlman olmayaraq dünyasını dəyişdi, gözümüzdən yaş gəlir, atəşə getdi, üzülürük. Bu üzüntüdən qabaq, onlar dünyada olarkən biz dəvət etməliyik. Fikirləşməməliyik ki, bəlkə bu yox,
qəbul edəsi doğru olsa, nəyədən aşırım ki, Allah Azza ve Celle sənə fərz edib, sənə seçim ixtiyarı qoymayıb ki, bax buna bir psixolog kimi rəy qoy ki, bunu desəm qəbul, buna desəm qəbul edəcəyik, buna desəm qəbul etməyəcəyik. Qeybi sən bilmirsən, qeybi bilən Allah Azza ve Celle'dir. Allah Azza ve Celle fərz edib, sən xatırlat, sən onların üzərində gözətçi deyilsən, Allah Azza ve Celle. Bu ilə mükəlləf edib bizi, sən xatırlat sadəcə. Allah Resulü sallallahu aleyhi ve sellemin dəvət metodunu öyrənərək dəvət et. Dəvət ibadəti necə edilir? Quranda, sünnətdə, valimlərin sözlərində dəvətin ədəbləri necədir? Onu öyrənərək dəvət et, xatırlat. Xatırlat. Allah Azza ve Celle'ye İbadət nədir? Allah Azza ve Celle yaxınlaşdıran bir səbəb. Allah Azza ve Celle sən ibadət etmiş olursan bununla. Allah Azza ve Celle bir qiyamət günü deyəcək bir söz olur ki, ya Rabbim, sənə fərz etdiyim bu ibadəti etdim. İxlaslı bir şəkildə qohumları dəvət et. Onlar vəfat etmədən dəvət et. Onların sənin üzərində haqqı var. Müşrik deyərək, kafir deyərək keçmə. Yəni təkcə müşrik, kafir demək Allahın onların adlandırdığıdır. Lakin Allah Azza ve Celle səni fərz edib ki, o müşrikləri dəvət edəsən. Sən əgər Allahı qısqanırsansa, onun dinini qısqanırsansa, Allahı şirk edən, Allahın dininlə yaşamayan, Allahı küfrlər, şirklər edən insanları dəvət edəcəksən. Allahı qısqanan şəxs belə edəcək. Allah Azza ve Celle bu mükəlləf etdiyi bu fərzi və müsəlmanların əksəriyyətinin bəlkə də bu fərzə qarşı, yəni qohumlarını dəvət etməsini tərk etmək fərzini xatırlatdım. Subhanəkə Allahumma və bəhəmdik, əşhədu ən la ilahə illə əntə.